Azərbaycan-İran sərhədində atışma olub, ölən var. Dövlət sərhəd xidmətindən verilən məlumata görə, dünən saat 15:30-da Yardımlı rayonunun Daşkənd kəndi yaxınlığındakı sərhəd zastavasının xidmət ərazisində 3 naməlum şəxs İrandan Azərbaycan istiqamətində sərhəddi pozub. Sərhəd naryadı dayan əmri verərək havaya xəbərdarlıq atəşi açsa da, sərhəd pozucuları əmrə tabe olmayıb, əksinə sərhədçilərə atəş açıblar. Atışma zamanı sərhəd pozucularından biri yaralanıb. Digər sərhəd pozucuları ərazinin sıx meşəlik və hava şəraitinin dumanlı olmasına istifadə edərək geri qaçıb. Yaralanmış sərhəd pozucusu ilkin tibbi yardım göstərilərək Cəlilabad rayon mərkəzi xəstəxanasına təxliyə edilib, lakin görülən tədbirlərə baxmayaraq o ölüb. Hadisə yerində ümumi çəkisi 2 kilogram olan həşiş qətranına bənzər narkotik vasitə, 1 ədəd qoşa lülə ov tüfəngi, 6 ədəd patron, 1 ədəd giliz aşkar edilərək götürülüb. İran tərəfinin sərhəd nümayəndəsi görüşə dəvət olunub, hadisə yerində görüş keçirilib, hazırda zəruri əməliyyat istintaq hərəkətləri həyata keçirilir.